Salam hər kəsə. Bugünkü fizika dərsimizin mövzusu elektrik sahəsi olan bölmədən elektrik sahəsinin intensivliyinin izahından ibarət olacaq. Keçən mövzumuzun izahına elektrik sahəsinin intensivliyi elektrik sahəsinin qüvvə xarakteristikasıdır və elektrik sahəsinin intensivliyi sahəyə gətirilmiş sınaq yükünün həmin sınaq yükünə təsir edən qüvvəyə olan nisbətinə bərabər olan fiziki kəmiyyətdir ki, Y hərfi ilə işarə olunur. Vektorial kəmiyyətdir. Elektrik sahəsinin intensivliyi sahəyə gətirilmiş sınaq yükündən və həmin yükə təsir edən qüvvənin qiymətindən asılı deyil. Yəni, intensivlik F bölünsün Q nisbəti üçün sabit kəmiyyətdir. Bəs intensivlik hansı fiziki kəmiyyətin qiymətindən asılıdır? Bunun üçün nə diqqətli olmalıyıq? Deməli, Q0 bir nöqtəvi yük götürürük, müsbət nöqtəvi Q0 yükü götürdük. Həmin yük ətrafında elektrik sahəsi yaradır. Kənardan sahəyə bir yük gətirilib, kənardan sahəyə gətirilmiş yük adlanır sınaq yükü. Bu zaman həmin sınaq yükü ilə nöqtəvi yük arasında qarşılıqlı təsir baş verir və bu qarşılıqlı təsir qüvvəsi Coulomb qüvvəsidir. F bərabərdir K, Q0 vurulsun Q sınaq yükü, bölünsün nədir? Onlar arasındakı məsafə. Baxın, F-in bu qiymətini, yəni Coulomb qüvvəsinin bu qiymətini gətirib F qüvvəsində, baxın, bu düsturda yerinə yazsaq, Q sınaq yükü buradan ixtisar gedəcək və intensivliyin tabi olduğu düsturu alırıq. Deməli, Y bərabərdir K2 bölünsün R kvadratı. Deməli, buradan alırıq ki, elektrik sahəsinin intensivliyi sahəni yaradan nöqtəvi yükün qiyməti ilə, modulu ilə düz, yükdən olan məsafə ilə isə nədir? Tərs mütənasibdir. Baxın, burada qrafikdə qurmuşuq. Yaxşı, yükdən olan məsafə ilə tərs mütənasib deyəndə bunu testlərdə nə cür izah edəcəksiniz? Tutaq ki, belə bir test verilə bilər bizə. Müsbət Q0 yüküdür, müsbət Q0 yüküdür. Həmin yükdən, tutaq ki, bir R məsafədə A nöqtəsi verib. Sonra müəyyən bir 2R məsafədə də B nöqtəsi verib. Və bizdən soruşur ki, müsbət yükün hansı nöqtələrində elektrik sahəsinin intensivliyi daha böyükdür? Yəni, A nöqtəsindəki intensivliklə uşaqlar B nöqtəsindəki intensivliyi müqayisə etməliyik. Müqayisəni aparmaq üçün, baxın, bu düsturdan istifadə edəcəksiniz. Y bərabərdir K2 böl R kvadratı. Yükün eyni qiymətində, yəni eyni nöqtəvi yükdür. Həmin yükdən 2 dənə müxtəlif məsafədə nöqtələr yerləşib. Y burada həmin məsafə ilə tərs mütənasibdir. Yəni hər bir nöqtəyə aid olan, məsələn, A nöqtəsinə qədər olan məsafə R, B nöqtəsinə qədər olan məsafə isə 2R'dir. Deməli, yükdən uzaqlaşdıqca intensivliyin qiyməti nədir? Kiçilib, çünki məsafə ilə tərsdir. Ona görə də A nöqtəsindəki intensivlik B nöqtəsindən böyük olacaq. Və hətta ki, yaza bilərsiniz ki, A nöqtəsindəki intensivlik B nöqtəsindəki intensivlikdən 4 dəfə böyükdür. Yəni, müqayisələr apara bilərsiniz. Topluda belə bir testlərlə qarşılaşacaqsınız. Sonra, intensivliyin qiymətini biz bir vakum üçün yaza bilərik, bir də mühit üçün yaza bilərik. Baxın, ikinci düsturu elə vakum üçün götürə bilərsiniz. Üçüncü düsturda isə artıq əgər zərrəcik mühitdədirsə, yəni nöqtəvi Q0 yükü mühit daxilində yerləşərsə, bu zaman elektrik sahəsinin intensivliyi Y bərabərdir Y0 bölünsün epsilon. Dielektrik nüfuzluq qədər qiyməti azalır. Və məxrəcə epsilon əlavə etdikdə biz görürük ki, elektrik sahəsinin intensivliyinin qiyməti epsilon dəfə azaldı. Ona görə də mühitə düşəndə intensivliyin qiyməti azalacaq. Sonra, baxın, bunlarla artıq siz, baxın, bu düsturlarla qrafiklərini qura bilərsiniz, məsələdə istifadə edə bilərsiniz. Qeyd etdik ki, intensivlik vektorial kəmiyyətdir. Vektorial kəmiyyət isə vektorial kəmiyyətlərin qiyməti, bir də istiqaməti var. Qiymət üçün düsturları qeyd etdik. Bəs elektrik sahəsinin intensivliyinin istiqaməti. Elektrik sahəsinin intensivliyi həm də gedəcək elektrik sahəsinin qüvvə xətlərinin istiqaməti. Yəni, elektrik sahəsini əyanı təsəvvür etmək üçün qüvvə xətlərindən istifadə edilir. Məsələn, burada götürmüşəm müsbət yük. Müsbət yükün qüvvə xətləri və ya intensivlik xətləri yükdən kənara doğru yönəlir. Mənfi yükdə isə qüvvə xətləri özünə doğru yönəlir. Məsələn, ikinci şəklə baxırsa, ikinci şəkildə 2 lövhə götürülür. Lövhələrdən biri eyni müsbət, digəri isə nə cür yüklənir? Mənfi yüklənir. Bu zaman intensivlik vektoru müsbət yükdən çıxıb mənfi tərəfə doğru nə edəcək? Daxil olur. Baxın, intensivlik vektoru müsbətdən hara yönəldi? Mənfiyə. Və yaxud da ki, baxın, üçüncü şəkildədir. Yəni, intensivlik vektoru müxtəlif istiqamətlərdə yönəlir. Yəni, intensivlik vektorunun istiqamətindən asılı olaraq elektrik sahəsinin bircins elektrik sahəsi, bir də qeyri-bircins elektrik sahəsi ola bilər. Baxın, 5 və 6-dan
bircins və qeyri-bircins elektrik sahələrini qeyd etmişəm. Deməli 5-də nədir? 5-dəki bircins elektrik sahəsidir. Yəni bütün nöqtələrdə intensivlik, məsələn 3 dənə paralel düz xətt görürsünüz siz burada. Baxın bu şəkildə. O həmin paralel düz xəttlər arasında məsafələr də eynidir, istiqamətlər də eynidir. Bu deməkdir ki, bu bircins elektrik sahəsidir və belə bir tərif verilir. Bütün nöqtələrdə intensivliyin qiymət və istiqaməti eyni olan sahə alınacaq bircins elektrik sahəsi. Məsələn, baxın sahənin bu başlanğıc tərəfini həmişə müsbət deyəcəksiniz. Oxun uc hissəsi isə nədir? Mənfidir. Burada 3 nöqtə götürülmüşdür uşaqlar. Hər 3 nöqtə üçün intensivliyin qiyməti nədir? Eynidir. Deməli, sahə nə cür sahədir? Bircins sahə. Məsələn, testlərdə soruşurlar ki, bircins elektrik sahəsini məsələn çək. Bircins elektrik sahəsi deyəndə tutaq ki, paralel düz xəttlər çəkəcəksiniz. Baxın belə 1, məsələn, istənilən qədər çəkə bilərik. Paralel düz xəttlər. Məsələn, bu paralel düz xəttlərin məsələn başlanğıc hissəsi, bu hissəsi həmişə müsbət deyəcəksiniz, bu hissəsini isə mənfi. Yəni həmin işarələr testlərdə sizə verilmir. Onları özünüz həmişə qeyd etməlisiniz. Qeyri-bircins elektrik sahəsi isə artıq burada qüvvə xəttləri deməli arasında məsafələr fərqlidir. Əgər qüvvə xəttləri arasında məsafələr baxın, burada qüvvə xəttləri daha sıx yerləşib, getdikcə qüvvə xəttləri arasında məsafə nədir? Artır. Bu isə o deməkdir ki, sahə qeyri-bircins elektrik sahəsidir. Artıq buradan verilən nöqtələrdə intensivliyin qiymət və istiqaməti eyni deyildir. Hansı hissədə qüvvə xəttləri sıx yerləşirsə, həmin nöqtədə intensivliyin qiyməti böyükdür. Məsələn, bir nöqtəsindəki qiymət 2-dən, 2 nöqtəsindəki qiymət də nədən böyükdür? 3-dən. Ona görə belə sahə adlanacaq qeyri-bircins elektrik sahəsi. Məsələn, eyni ilə baxın, burada da çəkmişdik ki, müsbət nöqtəvi yük və yaxud da ki, mənfi nöqtəvi yük. Müsbət və ya mənfi nöqtəvi yüklərin öz ətraflarında yaratdığı sahələr qeyri-bircins elektrik sahəsidir. Yəni, həmin yük üçün intensivliyin istiqamətləri eyni yönəlməyib, yəni müxtəlif istiqamətləri yönəlir. Eyni ilə, məsələn, bu şəklə diqqətlə baxırsınız. Burada da, baxın, oxlar tərəf sıx yerləşib, deməli, həmin tərəfdə intensivliyin qiyməti böyükdür. Məsələn, bir nöqtəsi indi buradadır. Burada isə bir nöqtəsindəki intensivliyin qiyməti 2-dən kiçik, 2 dənədən kiçikdir 3-də. Burada ən böyüyü hansı nöqtədədir? Ən böyüyü 3 nöqtəsindədir. Sonra isə baxırıq 7. 7-də isə nədir? Bircins elektrik sahəsində, elektrik sahəsində yüklü zərrəciyə təsir edən qüvvə. Baxın, intensivliyin bu düsturundan F-in qiymətini tapırsınız. F bərabərdir Q vurulsun Y. İndi burada bircins elektrik sahəsi çəkilib, baxın. Məsələn, bu şəkildə bircins elektrik sahəsi çəkilib və sahədə bir müsbət, bir də mənfi yük yerləşdirib. Müsbət yükə deyəcəksiniz proton, mənfi yükə isə nə deyirik? Elektron. Məsələn, sahədə neytronu da yerləşdirə bilərlər. Neytron yüksüz zərrəcik olduğuna görə sahə tərəfindən ona qüvvə təsir etmir. İndi baxırıq, müsbət yükə təsir edən qüvvə sahə istiqamətində yönəlir, mənfi yükə təsir edən qüvvə isə intensivlik vektorunun əksi istiqamətində yönəlir. Baxın, buradakı müsbət yükdür. Müsbət yükə qüvvə təsir edir. Həmin qüvvənin istiqaməti elektrik sahəsinin intensivliyinin vektoru ilə üst-üstə düşür. Ona görə yadda saxlayırsınız. Baxın, bura qeyd edirəm. Müsbət yükə təsir edən qüvvənin istiqaməti ilə elektrik sahəsinin intensivliyinin istiqaməti həmişə üst-üstə düşəcək. Mənfi yükdə isə tərsinə, məsələn, mənfi yükdürsə, elektrik sahəsinə təsir edən qüvvənin istiqaməti ilə intensivlik vektorunun istiqaməti əks yönələcək. Bunları bilməli sizə nə üçün lazımdır? Məsələn, topluda sizə belə bir sual verilə bilər. Məsələn, çəkilib bircins elektrik sahəsi çəkilib. Baxın, bircins elektrik sahəsi çəkilib. Burada qeyd edib ki, sahədə, məsələn, deyək ki, yükün işarəsi verilməyib. Və sahədə yüklü zərrəciyə təsir edən qüvvənin istiqaməti verilib F. Və sizdən tələb olunur ki, bu zərrəciyin işarəsini tapmaq. İndi biz o dəqiqə bilməli ki, sahə bircins sahədirsə, baxın, sahənin vektorun başlanğıcı, baxın, bu hissə müsbət, bu hissə isə nədir? Mənfidir. Və bircins elektrik sahəsində təsir edən qüvvənin istiqaməti bu zaman gördük ki, intensivlik vektorunun istiqaməti ilə üst-üstə düşür. Bu deməkdir ki, sahədə yerləşən zərrəcik müsbət yüklü zərrəcikdir. Və hətta ki, verilə bilər nə formada? İndi baxın, belə bir şəkil, yəni bircins sahə çəkdik. Deməli, bircins elektrik sahəsi, sahədə verilib bizə mənfi yük. Dedik ki, mənfi yük V sürəti ilə sağ tərəfə gedir. Və soruşur ki, mənfi yükə təsir edən qüvvənin istiqamətini çək. Mənfi yükə təsir edən qüvvənin istiqaməti elektrik sahəsinin intensivliyin vektorunun istiqamətinin əksinə yönələcək. Və buradan da tapırıq ki, qüvvə ilə sürətin istiqaməti əks yönəlib. Bu deməkdir ki,
Elektron bir cins elektrik sahəsində bərabər yavaşayan hərəkət edir. Düzdür, indi mən burada sürətlərin istiqamətini çəkməmişəm. Ona görə diqqətli olun. Deməli, bir cins elektrik sahəsində istər zərrəcik sahə istiqamətində hərəkət etsin, istərsə də sahənin əksi istiqamətində. Baxın, yenə çəkilir bir cins elektrik sahəsi. 2 xəttə çəksəz kifayət edir. Bir cins elektrik sahəsində götürdük müsbət yük. Məsələn, birini də çəkək. Deməli, 2 dənə müsbət yük götürülüb. Və birinci müsbət yük sahə istiqamətində hərəkət edir. İkinci müsbət yük isə sahənin əksi istiqamətində hərəkət edir. Və bizdən soruşur ki, zərrəciklərin sahədə hərəkətinin adı nədir? Yəni, zərrəciklər sahədə bərabər təcildə hərəkət edəcək və bərabər təcildə hərəkət edəndə zərrəciklərin hərəkət tənliyi MA bərabərdir QY düsturudur. Bəs bərabər təcildə hərəkətin hansı növünə? Deməli, burada növünə aiddir onların hərəkəti. Bərabər yeyinləşən də deyə bilərik, bərabər yavaşayan da deyə bilərik. Hərəkətin yeyinləşən, yavaşayan olduğunu bilmək üçün hər bir zərrəciyə təsir edən qüvvənin istiqamətini tapmalıyıq. Baxırıq ki, hər ikisi müsbətdir. Hər ikisinə təsir edən qüvvənin istiqaməti sahə istiqamətində yönələcək. Qüvvənin istiqamətini tapdıq. İndi baxın, birinciyə təsir edən qüvvənin istiqaməti ilə sürətin istiqaməti üst-üstə düşüb. Yəni, qüvvə ilə sürətin istiqaməti üst-üstə düşürsə, bu deməkdir ki, baxın, bu birinci proton, yəni birinci zərrəcik sahədə hərəkəti bərabər təcillə hərəkət olur bərabər yeyinləşən hərəkət. Amma ikinci zərrəciyin təsir edən qüvvənin istiqaməti ilə, ikinci zərrəciyə təsir edən qüvvənin istiqaməti ilə sürətin istiqaməti bir-birinin əksinə yönəlib. Bu zaman zərrəcik sahədə bərabər yavaşayan hərəkət edəcək. Sonra bərabər yavaşayan hərəkət edib, məsələn, şəklin altında x oxunun istiqaməti də verilə bilər sizə. Əgər x oxunun istiqaməti verilibsə, onda variantda nə seçirsiniz? Deməli, ikinci zərrəcik x oxunun əksi istiqamətində bir cins elektrik sahəsində bərabər yavaşayan hərəkət edir. Deməli, burada biz sizinlə baxdıq, indi elektrik sahəsinin qüvvə xətlərini və həmin qüvvə xətlərinin istiqamətini müəyyənləşdirdik və qeyd etdik ki, sahə bir cins, bir də qeyri bir cins ola bilər və bir cins elektrik sahəsində yüklü zərrəciyə təsir edən qüvvə F bərabərdir QY olub, müsbətə təsir edən qüvvə sahə istiqamətində, mənfiyə təsir edən qüvvə isə sahənin əksi istiqamətində yönəlir. Sonuna isə gələcək nə? Elektrik sahəsinin superpozisiya prinsipi. Superpozisiya prinsipi yekun intensivlik vektorunun qiymət və istiqamətinin müəyyənləşdirilməsidir. Məsələn, necə ki, Newton qanunlarında biz yekun qüvvəni tapırdıq. Eyni ilə burada da deməli, yekun intensivlik vektorunun qiymət və istiqamətini təyin edəcək. Birinci baxırıq, birinci halda nəyə qeyd etmişəm? Deməli, yekun intensivlik vektoru iki ayrı-ayrı yüklərin intensivlik vektorlarının cəminə bərabərdir. Yəni, onları toplamışıq. Toplama varsa burada deyə bilərsiniz ki, yekun intensivlik vektorunun qiyməti artıb. Bu nə zaman baş verəcək? Deməli, bir düz xətt götürülüb, düz xəttin kənarlarında bir tərəfində müsbət yük, bir tərəfində isə mənfi yük verilir. Və hər iki yükdən eyni məsafədədir, yəni daxildə bir A nöqtəsi verilir və bizdən soruşur ki, A nöqtəsində yekun intensivliyin istiqamətini tap. Burada əvvəlcə istiqamətin, məsələn, toplama niyə görə toplama baş verib? Müsbət yükün intensivlik xətti A nöqtəsində özündən kənara gedir, mənfi yükün intensivlik xətti də özünə doğru gəldi. Deməli, yükün işarəsindən istifadə edərək biz Y1 və Y2 intensivlik vektorlarının istiqamətini tapırıq. Və biz tapdıq ki, müsbət yükün intensivlik vektoru getdi sağ tərəfə, mənfi yükün intensivlik vektoru da o da sağ tərəfə. Niyə müsbət sağ tərəfə, mənfi də yenə sağ tərəfə yönəldir? Məsələn, qaydədən bilirik ki, baxın, qüvvə xətlərinin istiqaməti. Müsbət yükün qüvvə xətləri özündən kənara gedir. Mənfi yük də isə özünə doğru. İndi biz sadəcə A nöqtəsində bir dənə istiqaməti çəkməliyik. Məsələn, müsbət yükün intensivlik xətti A nöqtəsində özündən kənara, mənfidə də getdi özünə doğru. İşarə bizə, yenə qeyd edirəm, işarə bizə verilən nöqtədə yekun intensivlik vektorunun istiqamətini tapmaq üçündür. İstiqaməti tapandan sonra biz gördük ki, hər iki yükün intensivlik vektorunun istiqaməti eyni yönəldir. Deməli, istiqamətlər üst-üstə düşürsə, onda daxildə, yəni A nöqtəsində yekun intensivliklər toplanır. Toplananda qiymət artır və bu zaman yekun vektorun istiqaməti də toplananlar istiqamətində gedəcək. Buraya yazacaqsınız nədir? Y, yekun. Aydın oldu.
Deməli, burada nəticə olaraq nə yadda saxlamalısınız? Deməli, işarələr fərqli olarsa, yəni biri müsbət, digəri isə mənfi olub, hər biri bir düz xəttin kənarlarında yerləşərsə, bu zaman daxildə yekun intensivliyin qiyməti artacaq. Adi sadə suallar soruşa bilər. Bunlar deməli, sadə sual nə verilir? Məsələn, verir ki, biri müsbət, biri mənfi olmaqla daxildə yekun intensivliyin qiyməti necə dəyişir? Artıq buradan bildik. Müsbət yükdən kənara, mənfi yükdə özünə doğru yönəldiyinə, bu zaman hər iki yükün intensivlik vektorunun istiqaməti üst-üstə düşdüyünə görə A nöqtəsində yekun intensivlik toplanacaq və qiymət də artacaq. Baxaq ikinci halda. İkinci halda isə qeyd etmişəm ki, yekun intensivlik vektoru ayrı-ayrı yüklərin yaratdığı intensivlik vektorunun fərqinə bərabərdir. Baxın, bu fərq birinci hal. Burada iki hal var. Yəni iki mümkün hal var. Birinci halda daxildə yekun intensivlik vektoru 0 olacaq. Daxildə yekun intensivlik vektoru nə zaman 0 ola bilər? Məsələn, birinci şəklə baxırsa. Deməli, hər iki yükün işarəsi eyni olmalıdır. Yəni, hər ikisi müsbət olmalıdır. Hər ikisindən də eyni məsafədə bir A nöqtəsi verilməlidir. Və həmin nöqtədə hər bir yükün intensivlik xəttini çəkirsiniz. Məsələn, müsbət yükün, baxın, bu birinci yükdür. Bu yükün A nöqtəsində intensivlik xətti özündən getdi kənara. Buraya yazırsınız Y1. Digər müsbət yükündə intensivlik vektoru özündən getdi kənara. Buna yazırsınız Y2. Və bu zaman biz A nöqtəsində biri-birinə əks olan iki intensivlik vektorunun istiqamətlərini müəyyənləşdirdik. Vektorial kəmiyyətlərdə intensivlik üçün əks olanda biz onları nə edəcəyik? Çıxırıq. Və çıxanda da burada cavab 0-a gəldi. Çıxdı. Niyə görə? Çünki hər birinin bu zaman yazırsınız ki, Y1 bərabərdir Y2-yə. Deməli, yekun intensivlik o zaman 0 olur ki, hər bir yükün intensivlik vektorlarının qiymətləri bir-birinə bərabərdir. Yəni, Y1 üçün də yazırsınız ki, Y1 bərabərdir K2 bölünsün R kvadratı. Y2-yə də eyni qiyməti yazırsınız. İstiqamətlər də əks olduğuna görə çıxılacaq. Məsələn, digər şəkildə mənfi yükü göstərmişəm. Baxın, bu şəkildə mənfi yükdür. Mənfi yükün A nöqtəsində intensivlik vektoru, baxın, məsələn, birinci yük üçün özünə doğru, digər ikinci yük üçün də özünə doğru. İstiqamətləri çəkəndən sonra gördük ki, istiqamətlər əksinə yönəldi. Baxın, istiqamətlər əksinə yönəldi. İstiqamətdə məsələn, buraya yazacaqsınız Y1, burada yazırsınız Y2. İstiqamətlər əksdir. Deməli, arada məsafələr də eyni, yəni hər bir yükdən A nöqtəsinə qədər olan məsafələr bərabərdir. Yəni, R1 bərabərdir R2-yə. Yüklərin həm qiymətləri, həm modulları, yəni həm qiymətləri, həm də işarələri eynidir. Ona görə daxildə yekun intensivlik olur 0. Digərində isə, yəni işarələr eynidir, amma məsafələr fərqlidir. Bu zaman daxildə yekun intensivlik 0 yox, 0-dan fərqli olacaq, amma qiymət yenə azalır. Ona görə baxın, bu ikinci hala diqqətli olun. Deməli, ikinci halda o zaman çıxırıq ki, yüklü zərrəciklərin birinci işarələr eyni olmalıdır. İşarələr eyni olanda daxildə yekun intensivlik hər bir yükün intensivliyinin fərqidir. Burada da qeyd etdim, iki hal ola bilər. Yekun intensivlik 0 ola bilər, bir də 0-dan fərqli ola bilər. O zaman 0 olacaq ki, aralarındakı məsafələri də eyni, yüklərin işarələri də eyni, qiymətləri də eyni. Amma məsafə və ya yüklərin qiymətlərindən hər hansı bir fərqli olarsa, bu zaman yekun intensivlik 0-dan fərqli olacaq. Məsələn, başqa belə bir şəkil verilə bilər. Məsələn, gəlində özümüz çəkək. Məsələn, topluda. Müsbət yük verildi. Burada da müsbət yük verilib. Məsələn, A nöqtəsini burada verib. İndi Q1 yükü, Q müsbət Q'dir. Q2 yükü də, bu da müsbət Q'dir. Məsafələr isə fərqlidir. Bura R, bura yazırıq 2. Bu isə o deməkdir ki, artıq ikinci yükün intensivliyi birinci yükün intensivliyindən böyüdür. Çünki intensivliyi, baxın, burada qeyd olunur. Y R-lə nədir? Tərs mütənasib. Deməli, ikincinin intensivliyi birincidən böyüdürsə, onda biz ikincinin intensivliyini qiymətindən birincini nə edəcəksiniz? Çıxacaqsınız. Sonra üçüncü və ya burada dördüncü halı qeyd etmişəm. Üçüncü hal isə nədir? Üçüncü halda isə baxırıq ki, deməli, burada bir müsbət yük verilib. Üçüncü halda burada yekun intensivliyin qiyməti tapılır Pifaqor teoremindən. Bəs istiqaməti nə cür tapılacaq? Məsələn, bu Q1 yüküdür, müsbət. Q1 yükü müsbət olub, onun intensivlik vektoru A nöqtəsində özündən kənara gedir. Buna yazırsınız Y1. Digəri isə mənfidir. Mənfidə isə intensivlik vektoru özünə doğru yönəlir. Burada yazdıq Y2.
Və baxırıq ki, yekun deməli Y1 və Y2 arasında bucaq 90 dərəcədir. Bucaq 90 dərəcə olanda yekun intensivlik vektoru onlar üzərində qurulmuş nədir? Paralelogramın diaqonalı olacaq. Baxın, bu diaqonal artıq oldu nədir? Y yekun. Qiyməti də soruşsa, qiyməti də nə ilə tapacaqsınız? Pifaqor teoremi ilə. Dördüncü şəklə baxırsınız. Dördüncü şəkildə isə indi baxın, belə testlərlə də topluda qarşılaşacaqsınız. Deməli, müsbət və mənfi yük verilib. Tutaq ki, deyək ki, bu bir bərabər tərəfli bir üçbucaqdır. Baxın, bu nöqtədə bir O nöqtəsi verib. Deyir ki, O nöqtəsində hər iki yükün yaratdığı intensivliklərin yekununu tapmaq lazımdır. Bunun üçün biz nə edirik? Baxırıq, müsbət yükü, birinci müsbət yükün intensivlik vektoru özündən kənara, digər müsbət yükün də intensivlik vektoru özündən kənara getdi. Bu zaman yekun intensivlik vektoru onlar üzərində qurulmuş nə olacaq? Paralelogramın diaqonalı. Baxın, buradan nəyi tapdıq? Buradan tapdıq Y yekun intensivlik vektorunu. Deməli, bugünlük bu qədər. Bugün qısaca da olsa mən sizə elektrik sahəsinin deməli, intensivliyi haqqında məlumatı qeyd etdim. Deməli, biz burada nəyə baxdıq? İntensivliyin aslı olduğu və ya aslı olmadığı. Dedik ki, Y bərabərdir F bölü Q düsturunda. Məsələn, sınaq yükünün qiyməti 2 dəfə artsa, sahə tərəfindən təsir edən qüvvənin qiyməti də 2 dəfə artır. Onda Y nə qalır? Burada sabit. Amma müəyyən hallar var ki, məsələn, yükün sabit qiymətində, məsələn, tutaq ki, bircins elektrik sahəsində, qeyri-bircins sahədə, yükün sabit qiymətində intensivliyin qiyməti artırsa, bu zaman çünki qeyri-bircins sahədə intensiv, məsələn, Y1, Y2, Y3. 3-nün, məsələn, 1 nöqtəsindən 3 nöqtəsinə gələndə intensivliyin qiyməti artır. İntensivliyin qiyməti artanda bu zaman qüvvənin qiyməti də artacaq. Sonra zərrəcik təcildə hərəkət edirsə, təcilin qiyməti də artacaq. Sonra qeyd edim ki, deməli, intensivlik Y bərabərdir. K2 0 bölünsün R kvadratı düsturuna görə nöqtəvi yüklə düz mütənasib, yükdən olan məsafə ilə tərs mütənasibdir. Sonra, əgər nöqtəvi yük mühitdə yerləşərsə, intensivliyin qiyməti dielektrik nüfuzlu qədər azalacaq. Sonra, elektrik sahəsinin qüvvə xətlərinin istiqamətini qeyd etdik. Sonra, bircins və qeyri-bircins elektrik sahəsi nədir və həmin sahədə intensivliklərin müqayisəsini başa saldım mən sizə, yəni izah elədim. 7-cidə isə bircins elektrik sahəsində zərrəciyə təsir edən qüvvə F bərabərdir QY qüvvəsi olub. Qüvvənin istiqaməti, deməli, müsbət yükdürsə, müsbət yükə təsir edən qüvvənin istiqaməti intensivlik vektorunun istiqaməti ilə üst-üstə düşür. Mənfi yükdə isə intensivlik vektorunun əksinə yönəlir. Sonuncu halda isə, yəni 8-də, yekun elektrik sahəsinin intensivlik vektorunun qiymət və istiqamətinin tapılmasını qeyd etdik. Deməli, yekun intensivliyin qiyməti o zaman artacaq ki, yüklərin işarələri fərqli olacaq və bir düz xəttin kənarlarında yerləşəcək. İşarələr yekun intensivliyin qiyməti azalacaq, yəni çıxılır. Yekun intensivliyin qiyməti azalması üçün, yəni hansı şərtlər daxil? Məsələn, 2 müsbət yük verilib, qiymətdə eyni, aralarındakı məsafələr, yəni A nöqtəsinə nəzərən məsafələrdə eynidir, hər bir yükdən eyni məsafədə bir A nöqtəsi verib. Bu zaman həmin nöqtədə yekun intensivlik nəyə bərabər olacaq? 0-a. Deməli, bugünlük bu qədər. Bugün biz baxdıq elektrik sahəsinin intensivliyi ilə tanış olduq. Kanala abunə olmağı unutmayaq. Növbəti videolarda görüşərik. Sağ olun uşaqlar.